Axtafora rayon polis şöbəsinin Dövlət Yol Polisinin əməkdaşlarının keçirdiklərri reyd zamanı heç bir qayda pozuntusu müşahidə edilmədi. Bayram günlərində gücləndirilmiş iş rejiminə keçən Axtafora rayon polis idarəsinin Dövlət Yol Polisləri bayram günlərində mütəmadi olaraq reydlər keçirib. Rej zəmanı çıt qayda pozuntuları müşahidə edilməsdə, lakin yol polisinin inspektorları tərəfindən bəzi sürücülərin avtomobillərində texniki nasazlıq, bəzi sürücülərin isə sənədlərin yerində olmamasına görə inzibati qaydada cərimələr tətbiq edilib. Tərəfimizdən aparılmış bir sıra tədbirlər zamanı heç bir qayda pozğunluğu, ağır yol nəqliyyat hadisəsi baş verməmişdir. Bu gün də tədbirlərimiz davam etdirilir. Xırda qanun pozuntuluqları olub, onlar da inzibati qaydada tərəfimizdən aşkarlanıb və qarşısalınıb. Ştandan arxasında oturan sürücülər bir dəfəlik olaraq bilməlidirlər ki, yol polisləri tərəfindən keçirilən reydlər onların həyatının təhlükəsizliyi üçündür. Sərxoş halda avtomobillərini idarə edən sürücülər isə hər zaman evdə onların yolunu gözləyən ailə üzvlərini və yaxınlarını düşünərək bilməlidirlər ki, avto qəzə bir neçə saniyə müddətində baş verir və hər şeyə son qoyulur. Şəmsdan fikirlilik Camran Əsgipəralı, Rüfət Tağıyev Dünya TV